Siz, bax burada dayanan uşaqlar, bizlər üçün sürprizlər edildiniz. İndi isə mən sizə bir sürpriz göstərəcəm. Olar? Olar. Sizə uğurlar. Elə dilini göstərə-göstərə. Sizin simanızda
Mən sizin hamınızın uğurlar diliyirəm. Əgər sizləri danlamış eləm, istəyib danlamış. Əgər sizlərə yol göstərmiş isə, istəyib düz yol göstərmiş eləm. Axırınız xeyirli olsun. Nərgizim, gözlə. Mən gözləyəcəm, sən gələcəksin. Sizin yerinizi heç kim tutmayacaq. Hər bir kəsin öz yeri var. Canım, var. Hər bir kəsin, mələk, öz yeri var. Oy, adınız o günü maşallah çoxdur. Fuadlar, Nərgizlər, Muradlar, Eminlər, Evinlər, Səvuhi. Hamınız, Nehri, Can, Avlanım, Çiçək. Gözəl. Bizim Azərbaycanımızı uca etsinlər. Azərbaycanımızın bayrağını uca sancsınlar. Ən yüksək nöqtələrdə xeyirli olsun, uğurlu olsun, müvəffəqiyyət olsun. Qoy bizi bu günləri, bu günlərə çatdıran valideynlər, müəllimlər və dövlətimiz hər bir iş görür ki, uşaqlarımız savadlı olsunlar, uşaqlarımızın gələcəyi parlaq olsun. Alqış valideynlər! Alqış müəllimlər! Alqış sənə! Olduğu kimi son zəng. Bu günləri son zəngimizi Can, bax.